Salam əziz Media Max izləyiciləri. Sizi Lənkəranda keçirilən ümummilli lider Heydər Əliyevin anadan olmasının 101 illiyi ilə əlaqədar 2-ci Lənkəran kitab sərgisindən salamlayırıq. Kitab sərgisində könüllülər də aktiv fəaliyyət göstərir. İndi isə kitab sərgisindən olan görüntüləri sizlərə təqdim edirik. İkinci Lənkəran kitab sərgisi 3 gün davam edəcək. Hər birinizi kitab sərgisində iştirak etməyə dəvət edirik.